Avqustun 18-də bədii gimnastika üzrə 24-cü Azərbaycan çempionatına start verilib. Gənclər və böyüklər yaş kateqoriyalarında yer alan 25 gimnast, halqa, top, gürüzlər və lentlə zövqlü musiqi və çətin elementlərin ahəngi ilə yaranan kompozisiyalar icra edərək medallar uğrunda mübarizə aparacaqlar. Milli gimnastika arenasında keçirilən yarışın açılış mərasimində Azərbaycan Gimnastika Federasiyası baş katibinin müavini Nurlan Əməmmədzadə bildirib ki, artıq 24-cü dəfədir ki, müstəqil ölkəmizdə Azərbaycan çempionatının və gimnastikanın 2002-ci ildən yenidən qurulmasının 15-ci il dönümünü qeyd edirik. Bu dövr ərzində bədii gimnastikada olan inkişafın, idmançılarımızın Avropa və dünya çempionu adına layiq görülməsinin, Olimpiya oyunlarında iştirakının şahidi olmuşuq. Bu gimnastika bayramı münasibətilə iştirakçıları təbrik edir və ən güclülərin qalib gələcəyinə inanıram. Yarışlarda Ocaq Sport Klubu, Bakı Gimnastika Məktəbi, Start İdman Klubu, Zirvə International İdman Klubu və eyni zamanda Gəncə, Qusar və Kürdəmir təmsilçiləri ilə yanaşı, ölkəmizdə təlim məşq toplanışında olan əcnəbi idmançılar da maraqlı çıxışları ilə izləyicilərin qarşısına çıxacaqlar. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.